Salam dəyərli həmvətənlərimiz, o taylı, bu taylı Azərbaycandan olan tamaşaçılarımız. Qadın Gülərsə verilişinin növbəti buraxılışı efirdədir. Qan yaddaşımıza əbədi həkk olunmuş, Azərbaycan tarixinin qəhrəmanlıq səhifəsi olan və Azərbaycanın taleyinin dəyişməsində önəmli rolu olan 20 yanvar hadisəsindən 34 il keçir. Bugün 20 yanvar şəhidlərini və bu tarixin bugün necə anılmasını, ümumiyyətlə tariximizdə rolu bundan danışacağıq. Studiyamızda qonaqlar Şəhid Ailələrinə Dəstək İctimai Birliyinin rəhbəri Almaz Zeynalova və o məşum gecədə şəhid olmuş Cavad İsmayılovun bacısı Reyhan İsmayılzadədir. Xoş gəlmişsiniz, hər ikinizi salamlayıram. Almaz xanım, təbii ki, bugün qazandığımız müstəqilliyimizin də, ərazi bütövlüyümüzün tam olmasında da o gecənin qəhrəmanlığının, yazılmış tarixin böyük rolu olmuşdur. Sizcə bu tarix bugün yeni nəsilə lazımi səviyyədə izah edilirmi? Yəni, bir var ki, biz onu sadəcə qan yaddaşı kimi, hüzünlü bir gün kimi xatırlayaq. Bir də var ki, qəhrəmanlıq salnaması kimi gənclərimizə çatdıraq. Bununla bağlı danışmanızı istəyirəm. Çox gözəl bir sual verdiniz. Əvvəllər biz deyirdik, qanlı 20 yanvar, qara 20 yanvar. Amma elə 20 yanvar tarixindən bugünə qədər mən deyirəm, bu şanlı 20 yanvardır. Həqiqətən şanlı 20 yanvardır. Sadəcə olaraq sizin dediyiniz kimi biz o şanlı 20 yanvarı layiqincə qiymətləndirə bilmədik. Orada dünyasını dəyişən əliyalan insanları. Mən bugün deyirik ki, lider xalq, lider belə deyək də, Azərbaycan artıq doğrudan da bütün torpaqların bütövləşdirdiyi, bütöv bir Azərbaycan oldu. Mən bunun hamısını, yenə deyirəm, Allah müzəffər ordumuzu qorusun, Ali Baş Komandanımızı qorusun. Amma inanın ki, İlk carçılar 20 yanvar. Başlanğıc idi. Başlanğıc o idi. Şəhid olmanı öyrətdilər. Şəhidliyi, əliyalın düşmənin üzərinə getməyi, heç nədən qorxmamağı öyrətdilər bizə. Biz buna necə qanlı yanvar deyə bilərik, qara yanvar deyə bilərik. Əslində bu elə şanlı yanvardır. Və o yanvardan sonra insanlar bildilər ki, bəli, bunlar haqları müdafiə eləməlidir. Necə ki, əli silahsız insanlar gedirdisə, əlində silah olan vətən torpağını qoruyan oğullar niyə getməsin? Və o bir örnək oldu. Mən hər zaman deyirəm, bugün də deyirəm, bugünkü qələbəmizi, bugünkü bütöv Azərbaycanımızın əldə olunmasına görə biz 20 yanvar şəhid ailələrinə, o yolu keçən qazilərə, hər bir insanlara borçluyuq. Siz deyən sualın cavabı məni həmişə düşündürür, amma belə götürəndə biz onlarla bağlı ürəklə deyə bilmirik ki, o 20 yanvar şəhid ailələridir, qazilərdir və bugün bütün qələbə onlarla bağlanmalıdır da. Mən özüm şəhid ailəsiyəm, bilirsiniz, oğlum zabitdir və mən onun hamısını onunla görürəm. Çünki mənim yoldaşım 92-ci ildə 20 yanvar hadisəsindən sonra bütün gənclər ayağa qalxdı. Biz 44 günlük vətən müharibəsində də o gənclərimizin coşqusunu, ruh yüksəkliyi ilə döyüşə qatılmasından həmişə danışırıq. Yəni, o zəfər əllərindəki silah hesabına yox, o böyük ürəyin, o ruhun hesabına qazanıldı. Və o sizin də dediyiniz kimi o nümunədən başlayırdı. Və orada şəhid olmuş gənclərdən biri də Cavad İsmayılov idi ki, o da tankın üzərinə əliyalın gedən insanlardan biri idi. O gecəni siz bugün necə xatırlayırsınız, o xəbəri necə aldınız, nələr baş verdi? Yəni, siz də onun iştirakçısı olmuş bir insansınız. Bəli, mən həm o günün iştirakçısı, həm də ki, ürəyinlə yara alan bir vaziyet. Mən işdəydim, rabitədə işləyirəm, işləmişəm, hal-hazırda pensiyadayım. Qarışıqlığı hiss edirdik. Artıq neçə gün idi, tanklar var idi şəhərdə. Bizim ATS-in qabağında da var idi, 38-in. Sonra iş qutardı, getdim evə. Evə getdim, bizə zənglər gəldi evə ki, işə qayıtmalısınız. Nəsə vəziyyət yaxşı deyil. Yəni, açıq heç nə bilmirdik. Mən də qayıtdım işə. İşə qayıtdım, bir də gördük ki,
partlayış oldu televiziyada. Bilirsiniz də onu. Partlayış oldu, artıq heç kimdən bir xəbər yox, bir şey yox. Yaxşıdır ki, ev telefonları işləyirdi. Onda bildiyimiz kimi rabitə telefonlar bu səviyyədə deyildi, bəli. Ona görə bir də gördüm, zəng gəldi, anam zəng elədi ki, qardaşım Vahab yoxdur. Deyirəm, necə yoxdur? Deyir, ay bala, burada deyir, atışma başlayıb, güllə varan, 20 yanvarda üzü yuxarıdan gəlirlər. Atışma başlayıb. Qardaşın yoxdur, Vahab. Deyirəm, necə yoxdur? Deyir, yoxdur. Deyirəm, bəs Cavad? Cavad deyir, işdədir. 3-cü ismə işə gedir. Deyirəm, neçə gündür qarışıqlıqdır, iş yoxdur axı. Deyir, onun xasiyyətini bilmirsən, getməlidir, gedib işə. Yəni ki, Cavaddan rahatıq ki, işdədir. İndi Vahabı axtarır anam. Mən də işdəyəm, işi qoyub çıxa bilmirəm. Yəni ki, biraz keçdi, yenə əlaqə saxladım anamla. Yenə qışqırıq, haray, anam küçələrdə Vahabı axtarır, böyük qardaşım. Yəni, məndən kiçikdir, biri qardaşımın. Yenə əlaqə saxladım. Dedi, ay bala, qardaşım xəbəri gəlib ki, güllələnib. Deyib, kimi? Cavadıb. Deyirəm, bəs Cavad işdə döyürdü. İşdən çıxanda gəlib görüb tankları, cumub tanklara, əli boş, bütün gənclər kimi o da. O biri qardaşımdan elə də xəbər yoxdur. Yəni ki, bu bilirsiniz də, o vaxtı Qızıl Ordu deyirdilər. Anam gibi də orada yaşayırdı, Cavad gibi. Xəbər aldıq, başladıq, xəstəxanalara istədik gedək. Bacım da bizə yaxında olurdu. Artıq, yəni ki, Yeznəmlə mən bacım çıxdıq küçəyə, gecə yarıdır. Ki, axtaraq görək, haradadır, anam da hələ yoxdur. Artıq cavab verən də yoxdur bizə. Çıxdıq, axtaraq. Artıq Prospekt Nərimanovda tankların ağzı açıldı. Gedə bilmədik ki, Yeznəmə nəsə olar. Qayıtdıq geri. Onu evdə bitər, sakitləşdirdik. 2 bacı yol aldıq. Yəni, nəzərə almırıq ki, hansı ki, 9-dan sonra bayıra çıxa bilməyən qızlar, gəlinlər, cavan. Qaçdıq küçələrə ki, heç kimdən xəbər yoxdur da. Qalmışıq belə nigaran. Yəni, qorxu hiss etmirdiniz? Yox, heç bir qorxu hiss eləmirdik. Tanklar gəlirdi. Görmədiyimiz şeylər idi də. Tank gəlir, nə bilim, kimisə orada döyüb əziblər, skoru pomuşdan düşürdüblər yarıda, kiminsə həyətinə, tanımadıqları bir insan həyətinə güllələmişdilər. Təcili yardım maşınlarını da güllələmişdilər. Yəni, bunlar hamısı gözümüzün qabağındaydı. Ancaq ağlaya-ağlaya, qışqıra-qışqıra 2 bacı gedirik. Gəldik. Dedilər ki, xəstəxanalara gezin. Bir neçə xəstəxanaya getdik, tapa bilmədik. Getdik Simaşqaya. Simaşqada artıq yaxınlaşmışıq. Polis işçilərini gördüm. Ay qardaş, bəs də qardaşımı axtarım. Ay xanım, biz də gətirmişik öz əməkdaşlarımızı. Gülləliyiblər, orada İlqar adlı polis əməkdaşı var. Birinci onu gördüm mən. Rəhmətə getməyim. Qoşulub olarla bir ağlayırıq, müsibət də hamı ağlaşır, eləyir. Çıxdım yuxarı ki, tapam qardaşımı görəndə gördüm burada belə bağlıdır, sarı. Çox zarafatçıl oğlan. Deyirəm, ay Cavad, bu ilə gəlib bura düşmüsən, nə var ki burada? İstədim, düzəldim onu, ay bacı toxunma. Kürəyi nə boyda açılmış. Deməli, elə bir güllə deymişdi ki ona, 7 əzasını zədələmişdi. Burada professor Bəybala idi, Abbasov. Baxdı, heç nə demədi. Yəni, anam da özünü elə bir vəziyyətə qoymuşdu. Yəni, hara baxırdıq, qan, hara baxırdıq, yaralılar. Sonra gördüm, koridorda yer də yoxdur. Koridorda biri zarıyır, yaxınlaşdım. 4 güllə deymişdi ona. Gətirdim, su da verdim. Qoymadılar ki, olmaz su vermə. Pambığı islatdım, verdim. Yəni, tanımadığım bir cavan oğlan idi.
4 güllə demişdi ona. Rəhmətə getdi elə gözümüzün qabağında. Yəni ki, görmədiyim bir şeylər idi, dəhşətli bir şeylər idi. Mən onları yaşadım. Sonra bildim ki, o bizim rabitəçi oğlandı, İsa bala. Qardaşımla qəbri də yan-yanadır. Çox belə dəhşətli bir şeydir. Amma eləsi var idi ki, orada 5 güllə deymişdi. O yəni ki, başqa neçə cür orada güllə növü istifadə olunmuş. Buna dəyən 7 əzanı təsvir eləyin ki, zədələmişdi. Getirdilər. Dedi, ay bacı, ayaqlarımı hiss eləmirəm. Gözlər də baxır, baxır, danışır. Mili saldılar bu qədər. Hiss eləmədi. Ayağımı hiss eləmirəm. Sonra orada İradə adlı tibb bacısı var idi. O qan vermişdi qardaşıma. Elə deyirdi ki, ay bacı, onu tapına, onu tapına. 2 gün sağ qaldı. İnanmırdıq, keçinə bilər. Amma ki, artıq yeri yox idi da. Səhərə yaxın mən hazırlaşıram ki, deyirlər ki, qabaq Kirov parkı gedir də, indiki şəhidlər xiyabanı. Hazırlaşıram ki, gedim ora, şəhidlər bastıracaqlar. Onda da elə şəhid demirdilər, rəhmətə gedənləri bastıracaqlar. Neçə günkü hadisələrdə. Deyirəm, ora gedim, bir də görürəm ki, gəlinimizin anası zəvurdu ki, gəl. Deyirəm, niyə, nə olub? Şeyə gedirəm, orada bastıracaqlar bu neçə günkü hadisələrdə rəhmətə gedənlər. Deyir, sən elə evimizə gəl. Gəldim, heç çatmadıq. Elə oradan da götürmüşlər xəstəxanadan meçdə də birbaşa xiyabana, tabutlar, al-qırmızı qərənfillər. Bilirsiniz, bu xalqımızın belə bir şey də var ki, həmin anda onları necə gözəl düşündülər, necə tökdülər onları ora. Nə qədər insan öz xərcindən, pulundan o anda keçdi. Canından keçməkdən başqa, yəni hər şeydən keçdilər. Neçə milyon insan var idi. Orada hər dəqiqə göydən hər şey tökülə bilərdi. İnsanların üstünə. Amma heç kim qorxmadı. Hamı gəldi onlarla vidalaşmağa. Bəli, dəhşətli bir şey idi. Baxırsan, bir dənə qol gətirirlər. Belə də düşüncəyə, ağla gələn bir şeylərdir. Birinin kiminsə bir saçını bastırmışdılar təkcə, birinin dəhşətli bir mənzərə idi. 2018-ci ildə də 2005 ilə 1905-1918-ci ildə bastırılan şəhidlər də o vaxt ki, o hadisələrdə həmin yerlərdə bastırılmış. Bunu da necə düşündülər, necə fikirləşdilər 5 dəqiqədə, bir günün ərzində orada qəbirlər qazıldı. Onun da təşkilatçılıq yox, bir şey yox. İnsanlar eləyirdi, xalqın özündən çıxırdı. Biri deyirdi, gəl bunu eləyək, hamı qoşulurdu, eləyirdi. Yəni ki, onları bilirsiniz necə, sonradan mən düşünə bilirdim. Həmin dəqiqələrdə, həmin saatlarda, həmin günlər, aylar özümüzə gəlib, nə bilim, elə şeyləri düşünə də bilmirdik. Orada bir oğlan yaxınlaşdı mənə, dedi, ay bacı, heç olmasa sən qəbrə qoya bilirsən, mən qardaşımı bir neçə gündür tapa da bilmirəm. Heç olmasa bir barmağını tapan, biləm ki, mənim qardaşım. Yəni ki, dəhşətli bir hadisələr idi. Allah səbir versin. Və əslində biz o hadisə baş verəndə uşaq idik, şəxsən mənim heç bir yaşım yox idi. Biz daha çox 44 günlük vətən müharibəsinin tam olaraq içində olduq. Amma görürsünüz, Reyhanə xanım danışır ki, kimsə qan verirdi birinə, kimisi əli nəyə çatırdısa edirdilər, birinə su verirdilər və sonra o şəhidlərin yola salma mərasimi, dəfn mərasimi necə böyük qələbəliklə. Yəni, bugün də o birlik davam elədi. Xalqımızın bütövləşməsi, birliyi sayəsindədir bu qələbə. Siz necə xatırlayırsınız o vaxt o xalqımızın birliyini, bir-biri üçün o qədər can yandırılmasını?
Əslində bizim xalqımız həm millət üçün, həm də bir-biri üçün, öz həmvətəni, həm yerlisi üçün canını verəndir. Bu həm də elə vətən sevgisindən irəli gəlir. Təbii, təbii. Əslində bilirsiniz Sevinç xanım, birincisi təşəkkür edirəm ki, belə bir gündə bu mövzunu gündəmə gətirdiniz. Çox-çox təşəkkür edirəm. Və mən istəməzdim ki, 20 yanvar hadisələrində bu yaşansın, danışılsın, belə verilişlər getsin. Bu hər gün, hər saat məktəblərdə təbliğ olunmalıdır və bunun yaranma səbəbi bilinməlidir. Məsəl üçün, niyə yarandı 20 yanvar? Bildiyiniz kimi, ermənilərin Azərbaycanlara qarşı, yəni belə deyək də, o necə deyərlər, cinayət törətməsi və mülki bəşəri cinayətin, hələ o bəşəri cinayətə çatmamış insanları görürdünüz ki, onlar məsəl üçün belə deyək də, təhlükəsizliyin təmin eləmirdilər, insanları öldürməyə qədər qalxırdılar və bu tələb olaraq, bunun dayandırılmasına tələb olaraq insanlar həm Bakıda, həm Bakının digər rayonlarında ayağa qalxdılar, yəni birləşdilər, etiraz səslərini qaldırdılar, heç nə eləməlidirlər. Yəni dinc səslərin qaldırdılar ki, yəni buna son qoyulsun. Günahsız insanların qanı axıdılmasın. Hələ heç kəs gözləmirdi ki, 20 yanvar hadisəsi ola bilər. Onun qarşısını almaq üçün insanlar ayağa qalxmışdı, yığılırdı, toplanmış şəklində. Siz deyən kimi, bu Azərbaycanın ən böyük sərvətindən biridir. Toplaşmaq, paylaşmaq, deyir, ən ağır dərd də belə paylaşdıqca yüngülləşir. Və o insanlar bunun qarşısını almaq üçün yığıldığı bir halda gördünüz ki, əli silahsız, əli yalın insanların içində qocalar var idi, cavanlar var idi, uşaqlar var idi, körpələr var idi. Tam günahsız bir insanların üstünə ağır, belə deyək də, artilleriyanı, texniki, hərbi sursatı, ordunu tökdülər üstünə və insanlar da çəkilmədi. Mənim Azərbaycan Ordusu qəzetində işləyəndə bir yazım getdi və orada mən başlığı belə qoymuşdum ki, vətənə keşik çəkən daşlar da güllələndi 20 yanvarda. Həqiqətən orada daşları siz görmüşdünüzmü? Daşları hara gəldi vururdular, hara gəldi vururdular ki, bu insan qarşıya bir məqsəd qoyulmuşdu, insanların gözünü öldürmək. Bu bilirsiniz nə idi? 20 yanvarla o düşünülmüş bir, belə deyək də, bir addım idi. Bununla insanların gözü qorxsun, çəkilsin. Amma onlar bilmədilər ki, insanların gözünü qorxutmadılar, insanların gözünü açdılar, insanları alovlandırdılar, insanları vətənə, torpağa, məhəbbətin 1-ə 100 qat artırdılar. Mən ona görə deyirəm ki, onlar 20 yanvar carçıları yox, o Azərbaycan carçılarıdır. Onlar Azərbaycanın şanlı tarixini yazan 20 yanvardan başladı. Hər zaman deyirəm, bunu deyəcəm də axıra qədər, həqiqətən də belədir. Bu hadisə bütün dünyada yaşayan Azərbaycanlıların belə təşkilatlanmasına səbəb oldu. Azərbaycanın müstəqilliyi üçün, o hadisənin yaşaması üçün. Yəni, əslində, siz dediyiniz kimi, nəinki qorxutdu, əksinə alovlandırdı, coşdurdu. Onlar bilməyərəkdən, yəni onlar elə bilirdilər ki, insanların gözünü qorxudar və böyük arzularında olan, heç vaxt arzularında olmayan bir şeydir, xəyalları idi da. Bütün Qarabağ bunlarındır, Qarabağ bunların olacaq və bununla da insanların gözünü qorxudacaq. Onlar bilmədilər ki, öz əməlləri ilə Azərbaycanı yenidən böyük bir Azərbaycan elədilər. Niyə çəkilmədilər? Əksinə, hamısı güllənin üstünə getdi. Allah qəni-qəni rəhmət eləsin. Yenə deyirəm, orada tək bizim günahsız insanlarımız qırılmadı, dünyasını dəyişmədi. Orada həkimlərə də atəş açıldı. Siz, yəni, tibb bacılarına da hamısına atəş açıldı. Və yenə deyirəm, bir məqsəd var idi, insanların gözünü öldürmək. Və bu, yenə deyirəm, bu bizim şanlı bir tariximiz oldu ki, şəhidlik anlamı, mənim də o vaxt çox yaşım yox idi. İndi siz qədər yox, mənim də orada haradasa 22-23 yaşım var idi. Gənc idim, özüm rayonda yaşayırdım və mənim, belə deyək də, yoldaşımın bacıları, qardaşları hamısı Bakıda yaşayırdılar. Baxmayaraq ki, özləri rayondan idi, ailə qurmuşdular, Bakıda yaşayırdılar. Və siz inanın ki, 3 dənə də körpə mənim oğlan uşağı idi da, 3-ü də körpə. 20 yanvar hadisəsində qapını açdı, yoldaşı maşallah da deyirəm, boylu, puxunlu bir oğlan. Girdi içəri ki, yox, mən Bakıya gedirəm. Heç kimi qoymurdular da, yəni getmək mümkün deyildi. Çünki Bakıda artıq qan su yerin axırdı. Yəni bu məlum hadisələrdən, ancaq belə televiziyalardan izləyirdik. Və inanırsınız, o gündən sonra bunun ətrafındakı insanlar, işi var idi, gücü var idi, vəzifəsi var idi. Amma bütün onlara rəğmən həmin gündən elə bil ki, mən evimdə ailəmi tanıdım.
Yəni indiyə qədər sakit uşağı ilə, evi ilə maraqlanan insan. Yəni lazım gələndə hər kəs öz sinəsini bütün düşmür. fikri kökləndi ki, bax bu insanlar bizim üçün əli yalın çıxdılarsa biz niyə çıxmayaq? Və ondan sonra dəfələrlə nə qədər hadisələr oldu. Qaradağ soyqırımı oldu, Meşəli, belə xırda Sumqayıt hadisələri çoxdan olmuşdu. Yəni bir-birinin ardınca bu qədər və gəldi ən böyük faciəmiz Xocalı faciəsi. Və o Xocalı faciəsində də görürsünüz, o boyda insanlar, günahsız insanlar dünyasını dəyişdi. Amma bir ruh var idi, yenə də bir kiminsə, məsəl üçün Xocalıda elə ailə var idi ki, hamısı birdən, heç içində az adam olardı ki, kənarda olanlar qalmışdılar. Amma yenə də onların o siz deyən kimi içlərində olan o gözəl his ki, bəli biz Azərbaycan uğrunda verdik bu şəhidi, biz bütöv Azərbaycanı gözləyirik. Və nə xoş bizə ki, biz onlardan keçdik. O, yenə deyirəm, oğulların sayəsində birinci hər zaman deyəcəm və çox xahiş edirəm, hamı da bunu desin ki, biz bugün qalib dövlətin, qalib vətəndaşları deyirik, qürurla deyirik. Bax, mən özüm seçki komissiyasındayım. İnanırsınız, heç vaxt belə olmamışım. Yəni, mən illərdir, 30 ilə yaxın da komissiyadayım. İndi az qala bir yalvarış xahiş edirəm ki, bəli, bu seçkilər gözəl keçməlidir. Çünki axı biz indi bu gözəl seçkini keçirməyə haqqımız daha çoxdur. Çünki biz Azərbaycan suveren bir dövlət yaratdıq və bunu yaradan bizim Ali Baş Komandanımız oldu. Və mən hər zaman deyirəm, torpağında hansısa bir dövlətə bir balaca müharibə olursa, müharibənin balacası olmur, müharibə həmişə xalqlara bədbəxtlik gətirir. Amma hansısa bir yerdə bir dövlətin bir müharibəsi olursa, illərlə onun iqtisadiyyatı çökür, hər bir şeyə, bütün sahələrdə bir axsama olur. Amma gəlin belə deyək, 3 ağır müharibədən keçən bir dövlətin şəhidimi, qazisimi diqqətdən kənarda qaldı mı, veteranı mı qalmadı? Mən şəxsən bir böyük təşkilatın rəhbəri olaraq, 10 mindən artıq üzv olan bir təşkilat olaraq mən deyirəm ki, bu dövlətin, belə deyək də, arxasınca getmək, bu dövləti quranlardan bizlər isə, biz bugünü daha, belə deyək də, ürək açıqlığı ilə, bu seçkilərə ürəklə getməliyik. Bu təbliğat deyil, yəni gəldi deyirəm, təbliğat kimi qəbul olunmasın. Sadəcə olaraq bugün biz 20 yanvardan başlayaraq bugünə qədər dünyasını dəyişən yox, onlar hamısı yaşayır, canını vətən uğrunda, torpaq uğrunda, körpələrini fikirləşməyən, xəstə anasını, qoca ailəsini fikirləşməyən oğulların sayəsində və başda təbii ki, Ali Baş Komandan olmaqla, yəni onun o dövlətlər arasında çıxışları, danışıqları və Azərbaycanı doğrudan da Azərbaycan kimi dünənə qədər boynu bükük gəzirdik, hər tədbirdə, hər xeyirdə, şərdə deyirdik. Kaş ki biz öz torpağımızda bunu eləyərdik. 30 il bu sözü dedik. Bəli, bugün artıq o gündür. Bugün o gündür. Bugün o gündür ki artıq qalib dövlətik. Qalib dövlətik, bütöv Azərbaycan, bütün torpaqlarımız əlimizdə, Xankəndimiz əlimizdə, Şuşamız əlimizdə, Laçınımız, Kəlbəcərimiz əlimizdə. Onun üçün 20 yanvar şəhidləri hər zaman anılmalıdır. Çünki onlar həqiqətən də şanlı 20 yanvarın şanlı oğulları, şanlı qızları, ilk carçıları oldu. Siz o gecədən danışanda gözümün önünə nə gəldi? 2020-ci ilin iyul ayında Polad Həşimov, İlqar Mirzəyev şəhid olandan sonra 10 minlərlə insan meydana axışdı və könüllü olaraq nə qədər insan getdi, döyüşə getmək üçün sıraya düzüldülər, səfərbərlik elan edilməsə belə. Yəni ki, bu o tarixin davamı idi. O tarixi öyrənmiş, o tarixi yaşamış xalqın gəncləri idi. Bəlkə də bugün biz gənclərimizi, belə deyim, başqa xarakterdə, başqa ruhda görsək belə, amma 44 günlük vətən müharibəsi də göstərdi ki, içlərində o ürəyi daşıyırlar, o tarixə sadiqdirlər, o tarixə söykənən millətin övladlarıdır bu uşaqlar. Və əslində Cavad bəylə bağlı araşdırma aparanda biz gördük ki, o təkcə o cəsarətə sahib deyildi, həm də şeir yazan bir ürəyə, ruha sahib idi. Həmçinin o elə Mikayıl Müşfiqlə sizin yaxın qohumluğunuz olub, hətta dövrünün müşfiqi də adlandırıblar Cavad İsmayılovu. Bu barədə danışmanızı istəyərdim. Mikayıl Müşfiq mənim atamın doğma əmsi oğludur. Bildiyiniz kimi Müşfiq uşaqlıqdan
yetim qalıb, atasız, anasız. Mənim babam onu böyüdü. O 37-ci il repressiyası başlayanda Müşfiqi həbs edəndən sonra ailə üzvü kimi mənim atam da əmilərimi götürüblər. Sonra da atamın 15 yaşı olub, 16 yaşın içində atamı da götürüblər. Onu da Sibirə sürgün eləyiblər. Atamı. Neçə illər sonra gəlib, gələndən sonra da görüb artıq heç kim yoxdur yaxınlarından. Hamı qırılıb. Yəni ilk şəhidimiz elə Müşfiq olub. Şair Müşfiq. Elə ki, bizim elə qanda, genda bu şeir yazmaqdır, danışıqdır, yaradıcılıqdır. Bunlar hamısı hamımızda var, Cavadda da var idi. Onun haqqında filmdə çəkilib. Mən də öz dövrümün bir müşfiqiyəm. O rolda da mənim oğlumu çəkiblər. Dayısına o qədər bənzəyir də. Biz onu görəndə hər dəfə həyəcanlanırıq. Mənim oğlumu, xalaları, dayısı görəndə həmişə həyəcanlanırlar. Ki, xəyyam gəldi. Eyni elə bir ki, qardaşımdır, Cavaddır. Cavad da ki, bildiyiniz kimi elə atam o vaxtı Əhməd Cavadla Müşfiqin dostluğu şərəfinə Cavadın adını qoyub, həm də ki, mənim babamın adı da Əbdülcavad olub. Çox belə, nə bilim, sakit, təmkinli, zarafatçı, belə savadlı, nə bilim, belə ayrı cür idi, ailə canlı idi. 4 il idi də ailə qurmuşdu. 3 yaşında bir qızı var idi, yaş yarımlıqda o biri. O rəhmətli şəhid olanda. Şeirlər yazırdı, idmanla məşğul idi, futbol onun ən belə sevdiyi idman növü idi. Şahmat, şaşki, hətta nə qədər onun varıdır, tərtibləri var, qramataları var. Texnikumda oxudu, dəmir yol texnikumunu bitirmişdi. Şüşə zavodunda gecə növbəsində briqadiri işləyirdi. Yorulmurdu da, bu oğlan yorulmurdu, işləyirdi. O qədər də yumşaq ürəkli insan idi də. Yəni ki, getməmişdən, nə bilim, rəhmətə getməmişdən bir həftə qabaq idi. Yarımçıq qalıb orada şeiri də, belə vərəqlərə yazıb. Böyük bir vərəqdir, yazıb, elə orada da qalmışdı. Ki, ey ömür çox qısa olduğun üçün özümdən özümə şikayətim var. Sən nə bilirdin ki, yox olacaqsan? Yarımçıq qalacaq ömrü. Ümumiyyətlə, şəhidlərimizi xatırlayanda görürük ki, o qədər biz seçmə insanlar olur. Hər tərəfli, həm istedadlı, seçildə ən yüksək zirvədir o şəhidlik zirvəsi. Onlara da seçilmişlər gedir. Duyumları, hissləri çox qəribədir. Bir-birlərinə bənzəyirlər. Düzdür. Həyatları da bir-birinə bənzəyir. Mən həmişə deyirəm ki, Müşfiq taleyli idi mənim qardaşım. Yarımçıq ömrü də qaldı. Deməli, faşizmin üzərində qələbə günü 9 may bildiyiniz kimi həmişə qeyd olunur. 9 may 1962-ci ildə olub Cavad. Hansı ili ki, ad günün keçirmirdilər, deyirdi ki, mənim deyir, ad günümü bütün SSR-i qeyd edir, siz heç qeyd eləməyin. Görün ki də, tarixi bir gündə anadan olub o vaxtı. Tarixi bir gündə də şəhid olub ki, indi də 20 yanvar xalqımız tərəfdən bütün Azərbaycanlılar var ki, dünyada, yəni dünyada 20 yanvar qeyd olunur. Bəli, harada bir Azərbaycanlı da olsa, orada o 20 yanvar günü qeyd olunur. Yenə də tarixi bir gündə şəhid oldu. Yəni ki, Müşfiqin taleyi yaşadı. 29 yaşlı şairimizin taleyi 27 yaşlı mənim qardaşım yaşadı. Daha çox hansı mövzularda şeirlər yazırdı? Vətəndən yazırdı ən çox. Tar haqqında yazır, Müşfiq haqqında bir neçə şeir. Uşaqlıqdan yazırdı, yoxsa gəncliyindən? Gənclikdən yazıb. Uşaqlıqda deməli bizdə bir belə adət var idi. Atamın özündə neçə toplu kitabı çıxıb, Yunus Dağlı. Cavad da özünə təxəllüs götürmüşdü, Qəmli.
Cavad qəmli. Amma heç qəmli o deyildi ya. Amma xarakteri deyirəm də çox belə şux rəftar, xoş rəftar. Amma təxəllüsü qəmli götürmüşdü. Hə. Atama əsgərlikdən məktub yazırdı. Məktubda da qəzəllə, şeirlə. Bir dənə yadımdadır ki, yazıb ki, kör gözlə baxıram bu dünyaya mən. Atam da ona cavab yazmışdı ki, sənin nə yaşındır ki, yəni də kör gözlə baxırsan. Onlar bir-birinə ata-bala qəzəllə, şeirlə yazışırdılar, məktubları var, şeirləri var. Yəni, bilsəydim gətirərdim. Erməni vandalizmi bax budur. Gör necə yaradıcı, necə Azərbaycan üçün hələ böyük işlər görəcək bir oğullarımızı, görə biləcək bir oğullarımızı susturdular. Bilirdilər, bilərəkdən susturdular. Qorxu var, bugün də qorxu var. Yox, o qaranlıqda onlar necə seçiblər elə oğulları. Bəs söhbət ondan gedir. Çox belə. Çünki ürəklilər önə çıxıbdı. Ürəklilər sən bunu necə seçdin? O zəif güllədən vuraydın da buna. 3-4-ü deyəydi, saqqalı idi. Bir də güllə ilə sən o 7 əzasını necə məhv elədin? O təhər oğlanı, o təhər gənci. Yəni onlar əslində özlərini seçdirirdilər. Məncə o ürəklə, o cəsarətlə önə çıxaraq, tankın üstünə gedərək. Sevinçim, çox sağ olun. Elə yerdən deyirsiniz ki, fikirləşdiyimiz qalır, başqa bir mövzudan danışırıq. Həqiqətən elədir. Bax, məsəl üçün, yenə deyirəm, mən haradasa 2-3 gün bundan qabaq, yəni Azərbaycan Partiyasında bir tədbir var idi, orada iştirak elədim. Elə qəhrəmanlardan danışdılar, yəni milli qəhrəmanlarla bağlı təşkilatın tədbiri idi. Və mən birsiz orada nə dedim, indi də deyirəm ki, kim ki bilərəkdən öz istəyi ilə hərbi formanı əyninə geyinib, heç kimə deməmiş, körpə övladların göz önünə alıb, atasın, anasın, ağır şəraitin, indi belə deyək də, indi hər şey maşallah bəlkə də yaxşıdır, amma o vaxtda da biraz çətinliklər var idi. Və onları qoyub, bilərəkdən o yola atılıbsa, təbii ki, onlar öndə olmalıydı. Təbii ki, o güllə ilə onlara dəyməli idi. Yəni, həm seçilmişlər kimi, həm də ki, onların hamısı qəhrəmandır da. Amma gedib 5 gün, 3 gün olub, qayıdıb gəlib bu günləri özünü, nə bilim, belə rekord kimi göstərən, qəhrəman kimi göstərənlər, döyüş yolunu araşdıraq da, gəlin araşdıraq. Baxasınız, bunların da döyüş yoluna, onların da döyüş yoluna. Allah dəyməsin, Allah var eləsin, o adı daşıyırlar, yenə deyirəm, gediblər. Amma yəni fərq çoxdur da, siz deyən kimi, gəlib elə yerdən deyirsiniz ki, bəli, onlar özləri atıblar qabağa. Məsəl üçün, orada Cavadın bəlkə də gələcək üçün, bugün üçün görəcəyi işlər nə qədər böyük olardı, xalqına, dövlətinə nə qədər xidməti ola bilərdi, xeyir ola bilərdi. Amma vətəni, birinci vətəni fikirləşdi. Körpəsini də fikirləşməyib, onun üçün mən bilmirdim, o ailəlidir, indi Allah yenə deyirəm, səbir versin, ağır dərddir. 2 qızı var. Ağır dərddir. İndi 2 nəvəsi var. Yəni, yaşamışıq deyə bilirik. Mən yoldaşıma deyirdim ki, uşaq idim, mən də 22 yaş elə bir böyük yaş deyildi. İndi 22 yaşında hər şeyi bilənlərimiz var, elə özümüz də bu yaşda olsaq, yəni o vaxtlar biraz elə deyildi. 20 yanvar faciəsi, sonra gəldi, indi faciə deyirəm, ona mən heç vaxt faciə deməmişdim. Gəldi Xocalı faciəsi və bu dayanmadan orduya yazılır, gedir, bunun 3 az yaşlı uşağı var, qaytarırlar. Və mən deyirəm, sən niyə belə gedirsən, olmaz da, axı səni görsən aparmırlar, bu uşaqlar balacadır, mən bulsuz neyniyərəm və sən olmasa mən bu 3 oğlan uşağı, körpə uşağı saxlamaq hər adamın dişi deyildi. Heç fikirləşmirdim də, Allah gücü verdi. O birsiz nə dedi? Dedi ki, əgər mən şəhid olaramsa, mənə bir şey olarsa, mənim dövlətim, xalqım, bu uşaqlar onlar baxacaq. O vaxt o bir şablon sözü idi, çox adam o sözü deyirdi. 30 neçə il keçib, mən bugün bu sözü deyirəm. Və o dedi ki, günləri hamı gedib orada, əl-yalın insanlar qırıldısa, mən evdə qalım ki, mənim uşaqlarım var. Sabah mənim uşaqlarım bu torpağın üstündə gəzə bilər. Allah'ın olsun. Əslində onlar tək öz uşaqlarını yox, Azərbaycanın bütün uşaqlarını düşündülər. Və elə olmasaydı, bugün yenə mən özümdən danışmıram. İndi bax, Cavadınki qızdır da, deyirsiniz, qız övladıdır, Allah başacan eləsin. Və bugün qazilərimiz ki var, bugün şəhid olan 44 günlük müharibədə var. Biz, sağ olsun, Respublika Veteranlar Birliyinin də bir tədbir olmuşdu. Atalar və oğullar, hələ orada mən təltifdə olunmuşdum, veteran vəsiqəsi ilə. Və orada həqiqətən də elə idi. Həmin ataların oğulları,
qazi olan, şəhid olan ən çoxu onlar, üstünlüyü onlar təşkil elədi. Necə mənim oğlum kimi, mənim oğlum da bu dəqiqə xidmətdədir, zabitdir. Belə deyək də, Tovuzdan tutmuş, aprel, nə qədər də bütün döyüşlərdə. Bütün əskərlərimizi, zabitlərimizi Allah qorusun. Və bugün bu vətəni, vətən eləyən o oğullar oldu. O canların, sinələrin sipər eləyən, dünyasını dəyişib, o şəhidlik zirvəsinə ucalan oğullarımız oldu ki, biz bugün onların sayəsində həqiqətən də adam istəyir ki, valla mən deyirəm də, o oynayan da deyiləm, birdən bir tədbir olanda adam o qədər ləzzət eləyir ki, artıq bir söz nəyik, qol açmaq istəyirsən, içindən sevinirsən. Bütün o natamamlıq kompleksimizdən qurtulmuşuq, utancımızdan qurtulmuşuq, üzümüz ağdı, başımız dikdi. Alnı açıq. Şəhidlərimizin qarşısında mən həmişə deyirdim ki, o narahat ruhlar indi rahatlıq tapacaq. O vaxt rahatlıq tapacaqlar ki, 44 günlük müharibədən sonra. Amma ki, onlar rahatlıq tapdılar. Rahatlıq tapdı, amma yenidən şəhidlər verdik. Yenidən itkilər verdik. Düzdür, qələbə çaldıq, amma yenidən oğullar getdi. O oğullarımız elə onun üçün idi ki, vətəni vətən eləsinlər. Şəhid verməsəydik, vətəni vətənləşdirə bilməzdik. Deyirdim ki, Cavadın ruhu şad oldu ki, bu qazanıldı da. Mənim anam Cavaddan sonra oturmadı. Bütün cəbhələrə gedirdi. Bütün cəbhə, Xocalı faciəsində mənim anam orada oldu. Biz onu itirmişik. Neçə gün sonradan gəlib tapmışıq güc bəlana xəstəxanada. Anam dayanmırdı, oğlundan sonra dayanmırdı. Gedirdi hər yerdə, cəbhələrdə iştirak edirdi ki, o güllələrin biri mənə də dəysin ki, artıq dözmürdü. Yəni ki, bir qadın kimi onun da gözündə qorxu yox idi artıq. O oğullar da elə o analar böyüdü bəsində, o ruhu onlar ötürüblər. Hər oğul qəhrəman ola bilməz. Hər oğulu, deyirəm, qəhrəmanı doğan, qəhrəman dünyaya gətirən, o oğulları dünyaya gətirən analar qəhrəman oğulları dünyaya gətirdi. Həqiqətən də o anaların qəhrəmanlığıdır. Doğulandan onları vətəni aşıladı. Körpəlikdən bəli, vətən sevgisi, vətən anlayışın hamısını onlar aşıladılar ki, onlar da sinələri sipər elədilər. Və bugün də yenə deyirəm, illər keçəcək, bizdə, bizim nəvələr, nəticələrimiz də amma bugün onlar hər zaman yaşayacaq. Elə insanlar var ki, yaşayırlar. Yaşamağı heç kimə lazım deyil. Bizimkilər yaşadı da, yaşatdı da və bütöv bir Azərbaycan yaratdılar. Allah özü onları seçib, ən uca zirvəyə qaldırır. Əslində o müthiş deyək də, gecədə hər bir Azərbaycan vətəndaşının ürəyinə bir qəhrəmanlıq toxumu səpildi və o toxum sayəsində bugün bizim güneyimizdə də, quzeyimizdə də qəhrəmanlıq tarixi yazılmağa davam edir. Biz hətta tarixin yönünü dəyişdik. Müzəffər ordumuzun, o qəhrəman şəhidlərimizin sayəsində hər birinin ruhu qarşısında baş əyirik, ehtiramla yad edirik. Sizə də təşəkkür edirəm. Şəhidlərimizin xatirəsini sizinlə birgə andıq. Hər birinizə Allahdan səbir diləyirəm, bütöv Azərbaycan xalqına. Sağ olun ki, bugün bizimlə oldunuz. Dəyərli tamaşaçılar, sizinlə də sağollaşırıq. Gələn görüşlərə qədər.